Qəbələnin qədim Nic qəsəbəsində Milad bayramı qeyd edilib. Bütün xristiyan aləmində olduğu kimi Qəbələnin Nic qəsəbəsində yaşayan udilər də Cotari Alban kilsəsində təşkil olunan bayram mərasiminə toplaşıblar. Tədbirdə Alban Udi dini icmasının rəhbəri, kilsənin keşişi və icmanın üzvləri çıxış edərək Milad bayramının mahiyyətindən, din ayinlərinin icrası üçün yaradılan şəraitdən danışıblar. Çıxışlardan sonra kilsədə şamlar yandırılıb, dualar oxunub. Udilər rayonda onlara qarşı heç bir ayrı seçkiliyin olmadığını, Nicdəki Cotari Alban kilsəsinin əsaslı şəkildə bərpasının tolerantlığa gözəl nümunə olduğunu qeyd ediblər. Nic qəsəbəsində 3 kilsə və 2 məscid var. 6000 nəfər əhalisi olan qəsəbədə 3700 udi yaşayır. Onlar öz dilini, adət-ənənələrini 2500 ildir ki, qoruyub saxlayırlar. Nicdəki məktəblərin ibtidai siniflərində udi dili tədris olunur. Kilsədə dini ayinlər onların ana dilində icra edilir. Bir sözlə, müsəlman və xristiyanların mehriban şəkildə birgə yaşadığı Nic qəsəbəsi tolerantlığın kiçik bir modeli hesab edilə bilər.